Best Cow Kereyağının baş sponsorluğu ile Garatikan serialı başladı. Hə, elə zəngindən hiss eləmişdim məndən ötəri darıxdığımı. Çox. Qarati, sən niyə mənim oğluma hədə qorxu gəlmirsən? Narınc, sən zarafatsız ciddi yalayı bu məsələni. Bunların bu sevgi məsələsi ciddilərsə biz nə edəcəyik? Açıq heç mən fikirləşməmişdim. Tez oldu danış. Mamayla danışdın, nə dedi? Mən də danışdım da mamayla. Belə başını alovlu alovlu arasa getdi, amma bilmirəm hara getdi. Ay, bilirəm, ey, neysə olacaq. Nə bilmək gərək de. Kimdi? 100% Qaradaydı. Hı? Bura bax görüm. Burada nə qaysan? Xəbərin yoxdur, Qara. Neden Qaragilə? Narınc. Hı. Getdi. Hara getdi? Harda gelmişti, oraya getdi ay Qara. Qaragilə. Ay, nə var ya Qaragilə. Sözünü denəndən, hə? Mən səhv eşitdim ya yox. Yox, ey, səhv eşitmirsən, düz eşitmirsən. Narınc getdi şəhərə. Qaragilə, bu işdə sənin əlin var. Danış görüm, nətər oldu getdi? Ay, getdi də, sən inanmaq istəmirsən ki, o getdi. Özün bilərsən, amma əməli başlı getdi. Qaragilə! Ələ qüçüləsəm, əmə. Səbir ol, qara, səbir ol, badın, əl qaldırma. Əl qaldırma, səbir ol. Nədən ələmsin, qışqa? Hələ, bax hələ. Ağlama yalandan, hara getdi, dinən görüm. Danış, susma. Deyirəm də, yığdı beymişinə getdi. Qara, istəyirsən, danışım nədər getdi. Danış da, susma, qurban olum, danış. Elə bir mən tində durmuşdum, ağlı-ağlı, ürək bağlıyırdı narınca. Bir də baxdım ki, narınç gəlir, tık, tık. Narınc? Ay Narınc. Ay Narınc. Sən nənəm, ey? Hə, Qaragilə, eşitmədim. Fah, sən dedin, mən dinandım. Sən də ördü, gəlib darvazamıza diriyən qulağını ki, görüm qara nə danışır. İndi buradan bura məni nə yaxşı eşitmədin? Artıq əksik sözlər çox danışırsan. İşim gücüm var, tez ol, sözləri dinə tələsirəm. Mən heç vaxt artıq əksik danışmıram. Nə əskik, nə artıq. Hər sözü yerində deyirəm. Of, çox uzadırsan, sözləri dinə. Deyirəm. Ay, Narınc, mən səndə üz gördüm, ey. Ay, qaratəri nişanlamışam, əl çəkmirsən. Sən evdən qovuram, əl çəkmirsən. Ay, bacı, nə istəyirsən bizdən? Heç nə istəmirəm. Heç nə istəmirsən? O da çıx get. Çıx get də, bacı, çıx get. Yaxşı. Bu dəfə arzuyu ürəyində qoymayacam. Çıxıb gedəcəm. Qaragilə, mən bilirdim bu işdə sənin əlin var. Sən qovlamısan ki, o da çıxıb gedib. Əbəli yaxşı eləmişəm. Öldürəsən məni. Buy. Qardaşım əlimdən alır, evimdə qalır. Mən eynəməliydim ki. Sərrə dərsən, ey adamı sən. Baxındı var, ona görə hər gün içir. Baxındı var, adını çəkmə. Deyən görməyə, durun, gedim. Dilqəmə zəng eləyim. Bu evi satsın, canım qutarsın, bu evdən. Qaragilə, birdən sən dilqəmə zəng eləyərsən, özü ölmüş bir. Başa düşdün. Bu ev mənim adım adı, Narınc da burada yaşayacaq. Yaşamayacaq. Yaşayacaq. Yaşamayacaq. Yaşayacaq. Sən mənim sözümü qumara söz deyirsən. Açarı ver, görün bura. Açarı ver. Açarı ver. Neyi Hələ, bax hələ. Mən bunu görürüm, az çarı. Ay, qarı, mən səhəm olacaq vaxtı. Bu əllərin əçi bizdirmişəm. Vanlata qoymuşam, ay. Narınc, haradasan sən? Nəyə qulaq assan? Yeri yetişinlə məşğul ol da. Get. Getirəm. Get, Qaragilə, get.
Eşidirsen beni. Dedim ki kayıtmıram. Ben de diyorum ki kaydas sanlarınız. Mene emir verme kayıtmıram. İkimiz de ters size. Karagilayla kohumluğun yoktu senin. Allah eylemesin benim Karagilayla kohumluğum olsun. Benim hasiyetim tersdi. Karagilayın işleri tersdi. Değilsen iyi sen de. Bəs bugün sabah kohum olsak necə? Ha? Allah eylemesin ben Karagilayla kohum olum. Ben her şeyi demeyeyim daha telefonda. Yani biz hemşe böyle tek kalmayacak ki, kovuşacağız daha. Ve Karagilə senin neyin düşecek, narınız? Yadında saxla. O menden kohum olabilir, o da uzak başı. Nese uzatmayaq. Qayıt sen canı dala. Bacı, bacı qeydirik. Yox, qayıtmırıq. Sen maşını düzelt. 10 dakika hazırdır, 10 dakika. Bunun da sesi başıma düşürüyor. Narınız, sen uçağı dövürsən axı. Karagilənin iki kəlmə sözünə görə sən veşvişvi yığıb şəhərə qayıdırsan indi. Şəhərə qayıtmıram, başqa kəndə gedirəm. Ən azı Karagilənin dığdığından başım dincə olar. Neysə, sonra danışarıq. Ay, nar... Tərsdir ha, bu qız tərs. Buyur, bazı. Bazı gedirik! Ay, düzelt gedi. 5 dakika aldı, 5 dakika. Ay dede. Bu ne tər açılır ha? Hardan açılır ha bu? Ey yok ha. Belki de Karagilə tapıp pulu götürüp mənimle məzələnir. Her yanda bak gül açılır. Yine düz gelmişsin ha, aktör, dikkatli olarak. Kalliga, hayırlı olsun. Sağ ol Fazil, bak gör sen ne deyirəm. Olsun başım şişim, ben bilirəm bu teritoriya sen bakırsan. Aha. Bütün zibil işinə. Ben. Birincisi, ben bunu ata bilmirəm. İkincisi de ki, buralarda, ola bilər burada, ola bilər orada, ola bilər orada. Qabağıma bir krasovka çıxmayayım. Xıllı var tiçə. Ha. Bu zibilliyə gündə bir neçə dənə firmindir krasovka atılır. Hə, başa düşdüm, hə. Siz, mənim, hansı krasovkadır? Ay, yavaş, nəzərdə tutursunuz. Ay, buna bak, bu yenə də başladı aktyorluq eləməyə. Mən qaldım zibilliyə. Vay, elə bunları deyirəm, ay, onlar çıxart verməni tez ol. Xeyr. Mən bu krasovkaları sizə verə bilmərəm. Bunları min bir əziyyətlə tapmışam. Bəli. Həm də ki, sinoptikların məlumatına görə günləri hava yağmurlu olacaq. Hətta quşbaşı qar da yağa bilər. Mən bu krasovkaları sizə versəm, sətəlcəm ola bilərəm. Yağış, inan. Yağış, yenə aktyorluq eləyə. Danışdı mənim ürəyimi yumuşatdı, mən qalmışam belə, mən nətər eləyim. Hədi, belədir də, olmaz. Hey, Karagilədi. Ay Allah, kaşkı bir dənə şad xəbər desin. Xeyirlisi, desin ki, tezliyinə toy olacaq. Hə, Karagilə, eşidirəm. Can Karagilə, Karagilə sənə qurban olsun. Az sən xəbərin yox deyə xəbərdən, oturubsa nə orada? Ay qız, nə olub? Yaman belə sevincli səni, hə? Nə olacaq? Aa, narıncı qovdu bey. Dedin, çıx get, çıx get. Bəb, planım işə keçdi. Nə danışırsan? Doğrudan? Əla, lap yaxşı. Day deyinə ki, bugün sabah qara razı olacaq. Sonra toy olacaq. Dalıyca da mən gəlin kimi gəlib köçüb oturacam sizdə. Hər gün baldız gəlin davi eləyəcəyik. Baba, burada o dava məsələsini qoy qırağa. Deyirəm ki, dur gəl, baldız gəlin, oturaq qəşək qeyd eləyək bu məsələni. Yox, işlərim çoxdur, qoy işlərimi görüm. Sən gələnməzsən, canın sağ olsun. Baldız gələr gəlinin əyağına, bir dənə tort alıb gəlinin va. Karagilə, niyə əziyyət çəkirsən? Gələndə onda feyxualı tort al, yaxşı? Kəndin başına mağaza var, təzə gəlib ora feyxualı, alıb gələrsən. oldu. Vay, şükür. Of. Yüz dəfə demişəm, bunu burada qoymayın da. Bezdim, Ahuzəri!
Səni gördüm, üzümə gözümə qan gəldi. Səni gördüm, elə bil ki, futbol oyununa bir yazıb 15 götürmüşəm. Elə bil ki, Braziliyanın qələbəsinə pul qoymuşam, yandırmışam. Necə ki, sən məni yandırırsan. Səni görəndə elə bilirəm ki, Misirdəki babamdan mənə miras qalır. Mirasın olum, ye məni. Şotun olum, yandır məni. Saçın olum, biqud ilə məni. Avuzərim. Əşi, sənin Misirdə babam var ki? Əşi, söz gəlişi deyirəm də. Sən oradakı fəlsəfiyə fikir verir. Sən o fəlsəfənin içindən sevgini dart çıxar. Gör, gör, bəhmənkəs sənin üçün nələr hiss eləyir. Qəlibim məni. Sözünü deyəndə çox uzadırsan, Görsənmi? Nətərəm? Oxşuyuram şəhərdəki oğlanlara. Ya gedirsən, gic-gic kostyumlar geyinib gəlirsən, ya da finka geyinib gəlirsən. Başım çıxmır, bu güclü məsləhətləri sənə kim verir? Eytibarlı, yaxşı oğlanla. Bəhmənkəsin hər yerdə hörməti var, eytibarı var. Əslində, qaqa, mən bura başqa şeyə görə gəlmişəm. Nəyə görə gəlmişəm? Sən canın ona görə gəlmişsənsə, qətiyyən qalmayıb. Heç mama verənlərdən də qalmayıb, ha? Həş, nə qalmayıb? Mama verəndən qalmayıb nədir? Nədən istənirsən? Mən nə qaldım, nə dedim ki? Sən o üzündəki qəmgin notu görəndə mən biləm də, sən pul istəyirsən. Amma həqiqətən pulun qutarıb, ha. Ha, pul lazım deyil, pul istəmirəm, ha. Bəhmən kəsin, bəhmən kəsin. Ömrü boyu pula ehtiyacı olmuyor. Buyur. Ola bilər ki, pulun bəhmən kəsə ehtiyacı olsun. Aha. Amma bəhmən kəs elə oğlan deyil ki, pula ehtiyacı olsun. Ola oldu. Amma səni də tanıdım da, səni də tanıdım. Mən işimi bilim da, nə baxsa mənə pul lazım olsa sənin üstünə gəlməyim. Bəhmən kəs tanıdı səni. Yaxşı da, ay bəhmən kəs, hər şeydən də küsürsən, həqiqətən pulum yoxdur, mənim inarsan. Qalmayıb, bir qəpiyim də yoxdur. Hədi, narahat olmadan, ha? Pis günün ömrü az olar. Görəkdən, mama, sən mənə qulaq as, gör, nəyə görə gəlmişəm, ha? Nə olub, nəyə görə gəlmişsən? Sən mənə denən görüm, bu Dargovikdə, Dargovidə, gülmə də, ciddi danışına baxır, Dargovidə biz yaşlı oğlanlar necə geyinir, nə tər geyinir? Necə geyinir? Nötər yəni necə geyinir? Kimin nəyi var geyinir də? Belə ən çox sport geyinirlər. Sport geyimdə olur. Deməli, sport. Sən canın onu niyə soruşdun? Targova hara, bu kənd hara? Hə? O da sənə nəyə lazımdır, soruşmayayım. Soruşmaq da pullandı. Sən dəhşət səni. Nə oldu, niyə durdun ki? Ayağını çək. Hə? Bəhmən kəsin işinə heç kim qarışa bilməz. Ay bəhmən, ay bəhmən kəs. Bunun keyiminə baxayım. Sən can görəm, bunun nəyinə lazımdır? Targovda canbaq nədir ki? Ay bəhmən kəs, sən bir cümlə idi. Bu nədir sən canı? Sən buna şəhər uşağı deyirsən. Gülməyin qutardısa, mən çıxım gedim. Yox, yəni ki, bu nədir geyinmirsən? Bu dəyişmək demək deyilə, ay şəhər uşağı. Mənim dəyişməyə heç bir ehtiyacım yoxdur. Əgər geyinmə görə deyirsənsə, əsas geyim deyil. Onun içindəki oğlandır. Onun içindəki də sənə deyir ki, mən səni dünyalar qədər sevirəm. Amma sən mənim qədrimi bilmədin. Ahuzər, əlvida. Sağ ol, bəhmən kəs. Yox, yaxşı danışdın. İnşallah ki, Facebookdan götürməmsən. Belə bilmərəm. Yəni, başımı xarab eləmə. Mən başımı xarab eləmə. Sən deyirəm ki, çıxar krasovkaları, ver və sala. Yəni, sən. Mən deyirəm krasovkaları sənə. Mən gələn iyə bax, arada çimə, arada çimə. Bunu kimdə bax, xıldı var mənim. Elə daşırsınız ki, güyəsizdən baxalı 200 manatlı Le François, Le Paris, Made in France 90-ın iyi gəlir. Paşot sizə deyirəm orada. Burada ağıllı.
ağıllı danışmayı mənimsini. Ne olub be? Sən ölsə deyirəm, bu dəqiqə o krasovka verməsən, sən baş vuracaq, daşa sən başımı partladacaq, başa düşürsən. Daşa demişkən, məlim, sizə daşla əlaqədar bir qəşək məlumat verim. Yağı ki, bilməmiş olmazsınız, amma yenə yadınıza salın. Dünyaya ilk meteorit 1920-ci ildə Namibiya düşür. Yaxşı, götür onları qoy, arabaya qoy, götür. Götürüm, gedirik, harasa gedirik. Götür onları qoy, arabaya. Harasa gedirik. Arabanı da sür, düş qabağıma. Getdik. Üzoyana. Gəl. Hoş geldin. Və etdim. Oy, nə əziyyət çəkirsən. Bu da sənə tort. Oy, bəs mən sənə dedim, feyxualı tort al. Bəs mən özüm üzüm qoşdurum, ona görə üzümdən. Amma narahat olma. Səni düşünmüşəm. Bu da feyxualı tort. Ye, ye. Canlı sağ olsun. Cani, can. Ay, mənim baldızım. Dəqiq. Hə də. Baldızın olmanı baldızınam. Amma baldızın gəllə kimin borcu olmaz da. Sen de o borcu da səbəsli gəsin də. Sən bir dənə mənə deyinən ki, baldızınam. Mən də bu kağız sənin düz gözünün qabağında cırın tulluyum. Ay, səbət, baldızın obanın baldızına mən. İndi sadəcə gələndə qara narınca zəng elədi. Amma bilmədim nə deyir. Nəyimizə lazım ondan nə danışır? Sən bunu cırcıramırsan, deyirmə mən cırım da. Tortu buldu belə getdi. Sövbə bu tortu borc içinə salmaya. Ay, balam, nə oldu dayı? Piyada getsəydim, ondan tez çatmışdıq. Getmirik. Neyini mi, Aybazi? Səndən başqa da bagajda iki nəfər var da, onlar da gözləyirlər. Yenə bagajda adamlar var. Dadın ona görə getmirik də. Yox, Aybazi, onların dərdi, maşın dərdi, dövb, başqa dərddir. Keçən dəfə dedin ki, bagajda adamlar var, ona görə getmirik. Onlar adam dövb! Bagajdakılar heyvandır. Bilirsin necə dövb? O ki nəfər mənə 100 manat pul borcudur. Elə mənəm, ala bilmirəm bu pulu onlardan. İki aydır bağaca gezdirirəm onları, amma adamın Allahı var. Nə yemək verəm, nə də su. Hasan pulunu verərlər, onda da bırakarım onları. Günah məndədir, bu boyda kənddə mən niyə gəlim sənin tapımda yenə? İndi nə vaxtda hazır olar? Yarım saatda dursun, yarım saat. Yarım saatda gedirik. Yaxşıdır da, yaxşıdır. Hə, çox sağ ol. Hə. Sabir dayı, sən də sağ ol. Hə, yaxşı dayı. Narınç. Ay, narınç. Sən hara gedirsən? Qaragilənin bir kəlməsindən hara çıxıb gedirsən? Sən hardan bildin biz buradayıq? Bu, universal daha yoxdur. O, hər şeyi bilir. Hər şeyi də mənə başa saldı. Qulaq az, gəl gedək oturaq o universal daha necibinə, motosikletinə çıxaq gedək. Getmirəm. Mən o qara gələn üzünü görüb səsini işitmək istəmirəm. Aynən, rüya mənə xoşdur. Mən də bezmişəm. Amma neyiniyim, bacımdır da. Sözündən keçə bilmirəm. Bax, uşaq vaxtı o məni böyülüb. Qabağıma bir çiçə çörəyə o qoyub. Nazımı səkib. Bir dəfə də içimizdirən də narın. Təfərrata ehtiyac yoxdur. Mən getmirəm. Deyirəm, qaydaq gedək də narın. Onsuz da bu maşın xoddanan deyil. Ay Allah, Şakir! Bir dayan da! Bir
yandım da yoruldum. Uyuktum kendi iki kuruk gezdirim sen dalınca. Nefesim kesildi. Bir imkan ver sözümü diyeyim de. Ya şimdi ne diyeceksin Sümbül? Gördüğümü gördüm deme. Neyi gördün lan Şakir? Böyle çıkır ki sen benden çok telefona inanırsan da he? Ürəyində böyle hal qalıbsa al özün zəng elə. Ah. Hı. Yaxşı da yaxşı lazım deyil. İnandım sənə. Mən bu sənə yazılan mesaja pis oldum. Pis oldun? Yoxsa qıskandın? Nə də yaxşı, 50-50. İyi, dəqiqdin də, dəqiqdin. Hə də yaxşı, qıskandın, bunu eşitmək istəyirsən. Rahatlaşdın. Açığı xoşuma gəldi. Ürəyimə yax kimi yayıldı. Qıskandım. Buna bak. Bu ne stildi böyle? Bu ne gömdüdü? Bəsdə doydum day, bəsdə day. Samətdə qalmışam ey səbəb. Elə sakitçil oturubsan ey bir yerdə Cabir, hərəkət eləmir səni. Elə bil ki, saat çağdı eləyiblər. Amma qarası olsa, mən qaranı çoxdan evləndirmişdim, inanma. Hı, o günlərim, Sərvar ver, pas Sərvar. İnan, nə qədər istədi, qaranı vermədim ona. Özə pazında bir bəzəmişdi, ışım-ışım yanırdı. Hələ qəşəm, saz qəşəm. Qız elə bir toylarda oxuyur, özü də orada saz çalır. Daz Qəzənfər. Saxla. Daz Qəzənfərin adını çəkmə. Niyə? Xahiş edirəm. Niyə? Nəsə bir məsləhət ver də, məsləhət. Məsləhət yox, amma yaxşı bir planım var. Hı? Fikirləşirəm ki, hal-hazırda narınç gedib şəhərə. Hı-hı. Bir dənə cadı gün tapaq, narıncı cadı eləyək, onun yolunu bağlayaq. Sonra qarayla narıncı ayıraq. Ondan sonra sənlə qaranı bir-birinə bağlayaq. Bağladıq mı? Lap istəsən narıncın ağzında bağlayaq. Qara giləm. Sənin bu planın qəsəbənin kanalizasiya sxeminə oxşayır, plana yox. Bağlayaq, bağlayaq. Yox, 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 yox. Mən cadudu, madudu, belə şeyləri nə sevmirəm, nə də xoşlamıram. Özü eşitmişəm ki, düşər-düşməməzliyi var. Ay qız, mən sahə görə deyirəm, daha istəyəməd, mənim nəyimə lazımdır? Oturubsan evdə, deyirəm, yəni get qara ilə birləş xoşbəxt ol da. Yox, sənlə bir şey çıxmayacaq. Gidim görüm, başıma nə iş gəlir. Ağarıram, nətər eləyirəm. Nə inirsən, nə eləyirəm, mən qayıtmıram. 100% qayıtmırsan da, Dala, hə? 1000000% qayıtmıram. Narınç. Ay Narınç. Mənə ərə gələrsən. Süz, ha. Süz. Çay çıvırıb baş ayaq qədəhdəki kanyakımı. Qədəhləri. Sən sağlığına. Sağ ol, mən də sənə sağlığına. Sən sağlığına. Əla, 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 əla. Yaxşı oldu, ha? Bu vaxtı. Qədəhdir. Qəşəkdir. Üçümürsən ki. Yox. İstidir. 5 dakika olsaydı bunu çıkardım. Aysa, istedi sen tez ol. Ben krasofkaları çıkart ver, çıkıp gedim de. Ben başımı karar veremedim. Kıldı var diyeceğim, siz çok telaşkarsınız. He. Çıkardım eğleneceğim, siz de telaşırsınız. Ha, deyirem çıkart da da, Yok, yok, yok. Tez ol. Ben de diyeceğim ki, kıldı var diyeceğim. He. Bu desen meclisten sonra, bir tane çay meclisi düzeldesem, orada sahası kaçır, astronomiyada Məlumatlar verir. Astronomiya, mastronomiya mənə lazımdır. Bilməmiş olmazsa, nəyəsə? Heç də lazımdır ölmə. Mən krasofkalarımı arzudur. Ver görün.
Gözüm ulan, gözüm. Nedir buna bakıya? Bir tane krasofkadan ötürü bu aktiora kulaklık verdim ya. Evet, gözüm. Sağ ol. Kulaklar hamısı geçti. Mevzusu geldi. Narınç, tez cevap ver de dizimde tuz var axı incidir. Yaxşı onda. Çamadanları götür gel. Narınç, ay Narınç, bir el ver kaldır da. Tuz var axı dizimde. Şoktasın sen. Tüm veçleri yığmışsan. Ay Allah, ben hemen gel. Ne de? Ne gülürsünüz? Yarıştan gelirsen, bu nedir? Ha, yarıştan gelirsen birinci yere çıktı. Ha, benim yarışa giden vaktimdir. Ben bu kaşa çir. Sen neye gülürsen? Sen demedin ki gitsen de bileceğim. Mən sənə dedim ki, ged belə sportivindən toy ayaqqabısı giy. Sən bu geyindirmisən? Yazıq şuna qışın mən... bu günündə niyə belə geyindirmisən? Bir dəqiqə. Evdə mənə demədin ki, şəhərdə oğlanlar hamısı sport geyinir. Mən dedim sport geyinir, amma da bu sport deyil axı. Sən sportivni ilə, idman paltarı ilə, tufli, bu nəsə bu düz gəlmir. Nəsə bu, o deyil. Neynəməliydim ki? Ay, ben məncəz. Vallahi sen evveler ile yaxşı giyinirdin ki. Ne oldu birdenbire değiştin? Ahuzer dedi. Ha. Ahuzer dedi ki git paltarı değiş. Dedi Behme. Git değiş. Ha, sen de gittin de... paltarı değiştin. Değiştim. Ne garimaliydim ki? Ay Behmen kes. Sen başa düşmüşsene sen. O sen deyib ki git özüvü dəyişdi. Yəni belə xasiyyətivi, nə bilim belə... Xarakterivi, özü... davranışıvı, hə? Onları deyib sənə. Sən də getmirsən toy ayaqqabısını. Lidi dini dəyişmişsən. Nə şey? Onsuz da ondan küsmüş, hə? Barışmaq fikrimdə yox deyil. İstəmirəm barışım. Gedim əynimi dəyişim. Ged, ged, bəhmən, ged, ged. Üstədə çoxunuz geçsin, sonra da görmürsən. Üstədə çoxunuz Yenə həmən adamdır. Hə? Ver mənə görüm nə yazıb. Sən sevirəm. Ay çok sağ ol. Sağ olun, Beymen. Sağ ol. Buyurun. Sanım da düşecek. Ha ha. Köməliyim. Yana rahat olma, özüm kömək edəcəm. Narınç gəl. Allah, Allah. Yavaş, yavaş. Al maşallah. Ha Narınç. Bax, qayıtmayacaqdım. Sənin axırıncı sözünə görə qayıtdım. Neyniyək? Qismət talih belə gətirdi də. Yəni demək istəyirəm ki, sənə görə qayıtdım. Bildim də, vurma da başıma dəqiqədə bir. Yəqin ki, bundan sonra Qaragilə ilə mehriban olarsınız. Bax, Qaragilən axırıncı sözünə görə. Heç onun üzünü görmək istəmirəm. Ay. Yavaş, bir. Hə, ağır ağır. Ay. Narınç. Bilin. Narınç, sən bilirsən də, palçıq vulkanlarının çoxu Azərbaycandadır. Özü də Abşeron yarımadasında. Bilirdin bunu? Bildim, açar bir. Hə, açar. Uşaq vaxtından belədir də. Axırıncı sözü bu deyirəmişə.
5 matımı verdin anda? Yaxşı da, soqqal, yaxşı. Hala bak, sana 6 mat veririm. Ha, sağ ol. Mənə də idarədə tüşürəcəksin. Dardı yoxdur, ha. Yaxşı. Sağ ol, sağ ol, sağ ol. Gözlə bunları qoyu yerləşdirin. Gəl, sağ ol. Narınc, pişirdiyin qayğanaq da tatlıdır. Bilmirəm bu kənd yumurtasıdır, ya bu qara tavadandır, amma əladır ki. Beskau kərə yağındandır. Mən bütün yeməklərimi beskau kərə yağı ilə pişirəm. Ona görə də yeməklərə xüsusi dad, ləzzət, ətir qatır. Bacın Qaragiliyə deyilən ki, bütün yeməklər beskau kərə yağı ilə pişirsin. İndi beskau kərə yağından sənin üçün qəşək yaxmacı da düzəldəcəm. Qaratikan serialı Beskau kərə yağının baş sponsorluğu ilə reklamlardan sonra davam edəcək. Qaratikan serialı Beskau kərə yağının baş sponsorluğu ilə reklamlardan sonra davam edir. Partladım, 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 partladım. Ha, kız bir diyan da. Aa, sən partlamaya düşəsən, bəs o tortdan yedin. Başım gecəlləndi, girirsən, çıxırsan, tortdan yersən, girirsən, çıxırsan, çaydan içirsən. Bir şey fikirləşmək lazımdır. Ay kız, elə belə bir şey fikirləşmək olur. Sən o mənim borcumdan 200 manat çıx, ruhlanım, özümə gəlim, həvəslərim, İlham Pərim gəlsin. Buy, gəldi İlham Pərim. Gəl! Salam, özür istəyirəm. Qaragilən olar bir dəqiqə. Qara bəy, nəsə belə əsəbi görsənir sizi. Deyirəm, bəlkə bir yaşıl çay dəmliyim sizə. Hə? Yox, narahat olmayın. Narahat olmayın, çay içməyin. Bir dəqiqə olar sənə. Gəlləm, gəlləm, gəlləm. Nə olub, ay Qara? Mani ilə baxırsan. Ey, o sıxın diye nəsə oldu, hə? Yine özünüzü bilə saldı, ha? Niye o Qara gelin? Baxışımın məqsədi o da öl. Nədir be? Narıncı qaytardım evə. Nədir, müştuluğa gəlibsən? Hə, yox, ay bacı. Sən həmişə mənim şəxsi həyatımın yaxşı olmasını istəmişsən, düzdür. Ömür boyu da dilindən düşmür. Uşaq vaxtı səni çimizdirmişəm. Səni çim, bir dəfə də yadıma gəlir bacı. Bir dəfə deyən. Həmişə mən sənin yaxşılığını istəmişəm. Həmişə istəmişəm ki, sən yaxşı olasan, xoşbəxt olasan. Xındır işdən çıxasılar, nə edəcək, hə? İndi xındı işdən çıxdı deyənə mənim şəxsi həyatım olmasın, hə? Xındı da mənim şəxsi həyatımdır, dayı Qara. Ha, başa düşdüm da, uzaq başı bunu sənətdən çıxaracaq da işdən. Zibilliyi almayacaq gəlindən. Olsa onun bütün qazancı zibillikdəndir. Zibillikdən də nə yığır, gətirib yığıb evə. İydən evə girmək olmur, ey bacı. Yaxşı. Olsun Qara, indən sonra day mən sizin işinizə qarışmayacaq. Qara bəy, əgər söhbətiniz bitdisə, dərhal keçək mənim otağıma. Çünki Hamlet sənətləri səhv salıb, bu işə də siz baxmışsınız. Bəli, ona görə də işimiz ola bilsin ki, gecəyə kimi çəksin. Gecəyə kimi? Da, neyniyək? Hamlet sənətləri səhv salıb, o sənətləri də siz baxmalısınız. Başqa çarəmiz yoxdur. Yaxşı, yaxşı Səbət xanım. Buyurun. Vermədim. Sən burada nə gəlsən, hə? Nə gəlib sən bu Qaragilənin məhləsində bu şey yerləncəkdə yerlərsən, hə? Hə, xındı var deyicəm. Hə? Elə ki, sizin məclis yaxşıydı. Siz gedəndən sonra başladım üşüməyə. Ya gərək həmin məclisi davam etdirəsiniz, ya da xahiş edirəm ki, krasovqalarımı qaytarın. Aya, aya, gəl sən mənə 2 manat pul ver, mən sənə qəşək patinka verim, cəmi 2 dəfə geyinilib. Cəmi 2 dəfə?
Aslında çok keşif fikirdi benim, keşif fikirdi. Ama çok efsuslar olsun ki, üstümde pulum yoktu. Bəli, siz o batinkaları yaxşısı budur, mənə verin. Ha? Ha, bəli, mən isə gedim zibillikdən şişə butulkalar yığıb, getirim sizin pulunuzu verərəm də, yaxşı fikir deyə. Görürsünüz. Vay, sən əsl aktyor səni, nətər oynadın ha. Vay, sən iki həftəyə tutuzdurar səni, sən televizora zada gedib çıxsan. Bilədir, ha, qulaq as, elə danışdın ki, ayıldı mı? Bizdə nisiyə misiyə yoxdur, başa düşürsən. Nisiyə yoxdur? Yox. O da xəyş edirəm. Hə. Kresofkalarımı qaytarın, məni cillatına bindirmədən dedim! Mən ağır sana, sənə. Yaxşı, elə bil bundan qorxan var, hə? Gözlə görək, hə? Mən bu dağın cillat... Mən bu dağın özümə qəst edəcəyəm. Bitmiyə halı vurayım başıma. Kəkəndaz da olar. Ala, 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 ala. Hə, bax, belə. Ala, bayra, ala. Belə, yaxşıdır. Batinka olsaydı, amma... Daha yaxşı olardı. Sən də sırtıq adamsan. Gəl çıx, çönə yıq vermişsin sənə. Yaxşı, mən getirib, çox sağ ol, xıdvar. Deyir ki, mən gedib, onda... Get, get, sən də yaxşı... Get, bir də görməyim sən buralarda mən. Gedib, mən ona gedib görür, nə olur. Yaxşıdır, hə? Hava da yaxşı, hər şey yaxşı. Qəşəkdir. Şəkdir, hə? Vay, Qaragilə, hardan gəlirsən? Gör nə qədər içibsə ki, bilmirsən ki, mən gəlmirəm, mən gedirəm, çəkil. Ay, bir dəqiqə, xayiş edirəm. Onda izazənizlə çox-çox xayiş edirəm, sualı dəyişirəm. Qaragilə, hara gedirsən? Onunsa heç adəti yoxdur, çəkil yolundan. Bir dəqiqə, bir dəqiqə. Aydan yoxdur, yoxdur. Problem yox. Amma sənə bir dənə... Çox vacib bir məlumatı vermək istəyirəm. Nə mən? Nə oldu? Deməli, ilk dəfə dünyaya meteorit 1920-ci ildə düşüb. Bilirdin? Meteorit nə dedə? Daş da, göydən düşən daş. Kaş o daş düşən isədən onu təpənə. Səksin daşı məni yoluna eləyə, çəkilə. Ha, qıza, sən hardan biləsən, ha? Elm nədir? Qastronom nədir? Hardan biləsən, ha? Hər işə əl atmışam. Kəsdim səni, kəs onu. Hər yola əl atmışam. Ayıracam ey sizi. Ayıracam. Hərdə bəzdibək otağın elə bil gəlin otağıdır. Gözdə altıca qalıb. Bu biri. Sən elə məni yaxşı tanımırsan, ey? Sən. Get, səni qaradan elə ayırım ki, heç qaranı yuxunda da görməyəsən.
Hə, mama qurban. Niyə yorğunsan ki? Daş daşımsan, yorulmusan? Niyə daş daşıyanda adam yorulur ki? Yaxşı, niyə bir kefsən? Bəlkəm sənə cağdı eləyiblər, mama qurban. Yaxşı da zarfat eləyirəm də səndə. Öptüm. Narahat olmayın Səbət hanım. Sabah tezdən gedirəm məişət tullantıları idarəsinə. Cərimənizi ödəyirəm. Sekləri də gətirib verirəm sizə. Bu qədər sadə bəsək. Gecəniz xeyrə qalsın. Qara. Bəli Səbət hanım. Sadəcə Səbət. Deyirəm bəlkə tezləşdirək. Nəyi Səbət hanım? Sizlə mənim münasibətimi tezləşdirək, mühürünü də bıraq, bu iş bitsin. Səbət xanım. Ay, can. İcazə verin, etiraf edeyim. Etiraf? Bir dəqiqə. Mən... Oy, heyecanlandıram. Oy. Ona görə mən başa düşərsiz yəqin ki, buyurun, eşidirəm sizi. Sizlə mənim münasibətim alınmayacaq. Bəli, çünki mən narıncı gənc yaşlarından sevirəm. Narınc, bişirdiyin qayğanaq da tatlıdır. Bilmirəm bu kənd yumurtasıdır, ya bu qara tavadandır, amma əladır ki. Beskau kərə yağındandır. Mən bütün yeməklərimi beskau kərə yağı ilə bişirəm. Ona görə də yeməklərə xüsusi dad, ləzzət, ətir qatır. Bacın Qaragiliyə deyilən ki, bütün yeməklər beskau kərə yağı ilə bişirsin. İndi beskau kərə yağından sən üçün qəşək yaxmacı da düzəldəcəm. Kərəyağının baş sponsorluğu ilə Qaratikan serialına baxdınız.